Bugün anamın növbəti ixtirası kinkan dolması hazırladım. Bu meyvə ilə ətin birləşimi elə gözəl alınır ki, ətri, dadı adamı valeh eləyir. İlk olaraq meyvəni sıxaraq spirtini çıxarırıq ki, acılıq olmasın. Sonra içərisini təmizləyirik. İçliyi üçün bizə çəkilmiş ət, keşniş, soğan, quru nanə, duz və istiot lazımdır. Qarışdırıb meyvələrin içərisinə yığırıq. Qazana düzüb üzərinə su, tomat və sarı kök qarışımı əlavə edirik. Kərə yağını da unutmayın. Vam ateşdə bişiririk. O qədər dadlı alınır ki, uşaqlarınız da çox bəyənəcək. Bu arada, əgər uşaqlarınız bişirdiyiniz yeməkləri yemirsə, iştahı olmursa ona da çarə tapmışam. Hər yeməkdən əvvəl trimetaviz siropundan içirsəz, nəticəsində şok olacaqsınız. Bu sirop təkcə iştahı açmır, həm də B qrup vitaminləri ilə zəngindir. İmmuniteti yüksəldir, fiziki və əqli qabiliyyəti dəstəkləyir, qanı artırır. Nəinki uşaqlar, hətta iştah problemi olan böyüklər də istifadə edə bilər və ən əsası qiyməti münasibdir.